Değerli həmvətənlər, bilirsiniz ki, Səlim Müslümov ev həbsinə buraxılıb. Bilirsiniz ki, Səlim Müslümov nazir olub. Və onu işdən vurandan sonra Sahil Babanyanı gətirib, otuzdurdular onun vəzifəsinə. Səlim Müslümov Azərbaycan xalqından çox pulları talan eləyib. Və o bildirib ki, əgər məni həbsdən azad etməsəniz, mən oğurladığım pulları İlham Əliyevlə böldüyümü söyləyəcəyəm. Bunu mənə bir informator, bir yaxın, hakimiyyətə yaxın bir insan söyləyib və ona görə də mən özümə borc bildim ki, bu videonu sizlərlə bölüşüm ki, sizlərin də xəbəri olsun ki, Səlim Müslümovu niyə ev həbsinə buraxıblar? Yəni, həbsxanada deyil, məhz evdə adam həbs çəkəcək. Ondan sonra da adamı bütün cinayətləri bağlanacaq zaten. Çünki Səlim Müslümov həqiqətən də bu xalqdan pulları oğurlayıb, məhz İlham Əliyevlə bölüblər. Çünki bütün nazirlər İlham Əliyevə və bəylər Əyyubova rüşvət verirlər. Belə deyək, şapka. Çünki onlar da vəzifəyə gələndə həmən o nazirlər, deputatlar məhz birbaşa İlham Əliyevə rüşvətlərini çatdırırlar və İlham Əliyev də onları vəzifəyə təyin edir. Biraz o pullardan yığandan sonra istədiyi adamı da həbs elətdirir. Amma Səlim Müslümovun əlində görünür ki, kompromatlar var və bu kompromatlar neyin kompromatlarıdır? Valla imanımı yandıra bilmərəm. Amma bir onu bilirəm ki, informatorun dediyinə görə İlham Əliyevlə deməli, bunlar kalan pullar yiyiblər və Səlim Müslümov da bunu İlham Əliyevin nəzərinə çatdırır və İlham Əliyev də yəqin ki, bilir ki, haradasa Səlimlə bir zibil qaynadıblar, ona görə də onu ev məhbusu edib. Bəli, bəs İlham Əliyev, hansı ki bizim bu siyasi məhbuslar ölkə büdcəsinə zərər verməyiblər, ölkədə pullar oğurlamayıblar, xəzinədən pullar talan eləməyiblər, xalqın pulunu yemiyiblər, sənin kimi neftin, qazın gəlirlərini oğurlamayıblar. Görürsən, bizim bu siyasi məhbuslarımızı niyə türmələrdə çürüdürsən? O cavan gəncləri niyə məhv eləyirsən? Nə üçün onları azad eləmirsən? Qorxursan, deyilmi? Amma vaxt gələcək, həmən bu törətdiyin əməllərə görə çox peşman olacaqsan. Və unutma gidən ki, o günləri bizim siyasi məhbusları, Elvin Nisayevi, Kürdəxana türməsinə ki, bağlamışsan ha. Bir gün həmən o dəmir barmaqlıqlar arasında özün elə qalacaqsan. Ailənlə birlikdə. Çünki törətdiyin çox cinayətlər var. Əziz izləyicilər, xahiş edirəm ki, bu videonu bəyənin və paylaşın. Paylaşın ki, daha çox insanın bu məlumatdan xəbəri olsun. Sizinlə mən Orxan Ağayev, Hüseyin TV. Hüseyin TV kanalına abunə deyilsinizsə, abunə olun ki, gerçəkləri bizdən öyrənəsiniz. Sağ olun, salamat.